Mən qorxan deyiləm ölümümdən. Yarım oğul sözlüyəm. Yavaş, yavaş. Yarım oğul deyilmə? Böhtanla açılan dildən qorxuram. Gülçisək altında tikan bəsləyən çəməndən qorxuram, çöldən qorxuram. Niyə ayaq açıb yeriyir yalan, zaman dəyişibdir, yoxsa ki insan? Qapı arxasında quylar qazan, ayaqdan qorxuram, əldən qorxuram. Elvin, bu dünyadan incidin nədən? Cavab tapmayıb tər gəlib gedən, qışın ortasında çıxan günəşdən, yayda əsib keçən yerdən qorxuram. Kiminsə gözündə ucalmaq üçün əylən deyiləm, sınan deyiləm. Ölümlə üz-üzə dayansam belə mən öz kimliyimi danan deyiləm. Əzablar içində ömrüm talanıb, gözümün yaşı da daha bulanıb. Kiminsə odundan mən alovlanıb, alışan deyiləm, yanan deyiləm. Sağ ola qardaşım. Elvinəm. Sağ ola qardaşım. Elvinəm sürürəm talanan ömrü, qəmkədər odunda qalanan ömrü. Özcə kölgəsində yaşanan ömrü nə ömür, nə də gün sanan deyiləm.